Məişət istehlakçıları üçün qaz sayğacları pulsuz quraşdırılacaq. Bu açıqlamanı İqtisadiyyat Nazirliyi yanında Antihisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti yayıb. Xidmət yeni inşa olunan çox mənzilli binalarda sayğacların quraşdırılması zamanı sakinlərdən sayğacın dəyərinin tələb olunmasına dair müraciətləri araşdırıb. Araşdırma zamanı məlum olub ki, mənzil tikinti kooperativi sayğacları enerji təchizatı ilə məşğul olan qurumlardan öz hesablarına aldıqlarını əsas gətirərək sakinlərdən sayğacların dəyərini tələb edir. Qeyd edilən məsələlər müzakirəsi məqsədilə Antihisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətində enerji təchizatı ilə məşğul olan qurumların nümayəndələri ilə görüş keçirilib. Görüş zamanı mənzil tikinti kooperativləri tərəfindən inşa edilən çox mənzilli yaşayış binalarına quraşdırılan qaz sayğaclarının dəyərinin sakinlərdən tələb edilməsi hallarına yol verilməməsinin və bu sahədə mövcud qanunvericiliyin tələblərinə riayət edilməsinin zəruriliyi vurğulanıb. Qeyri-müəyyənliyin aradan qaldırılması məqsədilə dövlət xidmətinin tövsiyəsinə uyğun olaraq bu ilin 1 iyul tarixindən mənzil tikinti kooperativlərinə verilən texniki şərtlərdə sakinlərin məişətdə istehlak etdikləri qaz sayğaclarının pulsuz quraşdırılması tələbi qeyd olunacaq.